Biz Xocalıya da qayıdacaq. Başqa yolu yoxdur. Biz əməkdaşlığa açıq olan ölkəyik. Azərbaycanda müxtəlif xalqların nümayəndələri uzun illərdir ki, birgə yaşayır. İkinci Qarabağ müharibəsi bunu bir daha göstərdi. Bütün xalqların nümunələri yumruq kimi birləşdi. Bunu Prezident İlham Əliyev bugün keçirdiyi mətbuat konferansında Xocalı sakinlərinin ermənilərlə birgə yaşamaq istəyib istəməməsi ilə bağlı suala cavab verərkən deyib. Prezident bildirib ki, azərbaycanlılar ermənilərlə müxtəlif ölkələrdə birgə yaşayır. Start. Bu yaxınlarda mənə verilən məlumata görə azərbaycanlı jurnalist Ermənistanın ex-müdafiə nazirinin bacısını da tapmışdı. Həmin şəxsin doğmaca bacısı burada yaşayır. Ona bir söz deyən varmı? Yoxdur. Biz bundan sonra da buna hazırıq. Mən buna əminəm ki, köçkünlər sülhməramlı missiyanın tərkibində olan bölgələrə qayıtmalıdır. O cümlədən Xocalıya da biz qayıdacaq. Bunun başqa yolu yoxdur. Ermənistan tərəfi də bunu anlamalıdır. Müharibənin yaraları sağalmayıb. Xocalı yaraları sağalmayacaq. Biz heç vaxt Xocalı soyqırımını unutmayacaq. Müharibənin yaralarının sağalması üçün vaxt lazımdır. Biz heç kimi tələsdirmək, məcbur etmək istəmirik. Bizim birinci mərhələdə məqsədimiz azad edilmiş torpaqlara vətəndaşların qayıtmasıdır. Müharibədən 4 ay keçməmiş Ermənistan rəsmi şəxsləri ilə təmas qurulur. Bu proses müsbət istiqamətdə gedir, deyə Prezident bildirib.